Hər vaxtınız xeyir, problemlərin həlli üçün başladığımız yola davam edirik. Yolumuzun bələdçisi isə sizsiz, yəni məhz sizin ünvanladığınız şikayet məktubları əsasında sujetlər hazırlayırıq. Ünvanımız da dəyişməyib, Bakı şəhəri Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Bu ünvana işıqlandırılmasını istədiyiniz problemləri məktub formasında yollamağınız yetər. Əsas odur ki, məktubda şikayetinizi ətraflı şəkildə izah edib, şəxsi məlumatlarınızı göstərəsiz. Yəni ad, soyadınız, əlaqə nömrəniz mütləq göstərilməlidir. Bundan başqa qaynar xəttimiz də xidmət göstərir. 055 510 0202 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri səs, mətin və ya video formatında göndərə bilərsiniz. İndi isə bugün hazırladığımız sujetlərlə qısaca tanış olaq. Şəhid atasının problemi problemdə həll olundu. Böyrək transplantasiyası əməliyyatı keçirmiş gəncə sakininin istəyi. Vətən müharibəsi şəhidi Əliağa Məmmədov. Tanıyanlar ona dövrümüzün Qafur Məmmədovu deyir. Çünki bu 19 yaşlı igid də komandirinin və döyüşçü yoldaşlarının həyatını xilas edərkən şəhid olub. Bir müddət öncə həmin şəhidin yaşadığı ünvandan reportaj hazırlamışdıq. O zaman şəhid atasının yol problemini işıqlandırmışdıq. Şəhid ocağını ikinci dəfə ziyaret etmişik və bunun xüsusi bir səbəbi var. Ən yaxşısı sujeti izləyək. Bura 19 yaşlı vətən müharibəsi şəhidi Əliağa Məmmədovun doğulub boya başa çatdığı Sabunçu rayonu Maşdağa qəsəbəsi Albalılıq Massivi adlanan ərazidir. Bir müddət öncə həmin bu ərazidən bir sujet hazırlamışdıq. O zaman şəhidimizin atası Eldəniz Məmmədov yaşadıqları küçənin asfaltsız olmasından şikayətlənmişdi. Biz də bu problemi əlaqədar qurumlara çatdırmışdıq. Artıq ərazi ilə bağlı şad xəbəri çatdırmağın zamanıdır. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən bu küçəyə asfalt örtüyü çəkilib. Həm Eldəniz müəllim, həm də qonşular buna görə minnətdardılar. 2 həftə olar, yolumuz seçildi, səliqəyə düşdü. Allah bütün rəhbərliyə can sağlığı versin. Qapının ağzı təmiz oldu da, yaxşı oldu. Hamısı da qonşular razılığını bildirirlər. Çox sağ ol deyirlər, təşəkkür edirlər. Lakin bu küçənin daha bir problemi hələ də qalmaqdadır. Taksiyə minəndə gəlirsən küçəyə, adını deyirsən gəlirsən, belə gəlib tapmırlar. Skoru çağırırsan, küçənin adını bilmirlər. Nədəsə albalı yeşərir. Amma bir ümumiyyət üçün bir ad deyəndə gəlirlər, tapırlar. Bəli, qonşular küçənin adsız olmasından narazıdırlar. Dediklərinə görə Albalılıq massivində demək olar əksər küçələrin adı yoxdur. Bu isə onlar üçün əsl problemdir. Sakinlərin təklifi var. Təcili yardım çağırırıq. Sonra siz bir küçənin adını vermədiklərinə görə burada biraz əziyyət çəkirlər. Gəlməyə gedib qarşılamaq lazımdır onları. Gətirmək lazımdır. Bu da gecikmə olur. Yəni ki, belə küçənin adı olmadığına görə məsəl üçün, heç kim gəlib tapa bilmir, hamını gəlib qarşılamaq lazımdır. Qonşular adından adiyyatı qurumlara üstüb xahiş edir ki, qəhrəmanımız Əliağa Məmmədovun adına heç olmuşu küsəni verilsin ki, cəmaat da əziyyət çəkməsin. Qonşular da razıdır ki, küsənin adını onun adına versinlər. Bu cürlə qəhrəmanlıq görsədən oğlan adı olsa, mən gəl deyirəm ki, Rəşid Behbutov adını alınsaydı, Nizami Gəncəb adını olsaydı, ya digər bir, nə bilim, daha şəxsiyyətlərin adını olsaydı, mən heç nə danışmazdım. Faktiki olaraq küçənin adı yoxdur. İstəyərdim ki, hələ mənim oğlumun adını versinlər bu küçəyə. Qonşularımızla hamısı razılığını bildirir. Bu küçəyə rəhmətli şəhidimizin adı verilsə, Əliağa Məmmədov çox yaxşı olar, çox şad olar, ruhu da şad olar, ailəsi də şad olar. Ki, bu şəhidlərimizi bu dərəcədə qiymətləndirmişik. Şəhid atasının və sakinlərin səsini Sabunçu rayonu Maşdağa qəsəbəsi üzrə icra nümayəndəliyinə çatdırdıq. Oradan bizə bildirdilər ki, sözü gedən problemdən xəbərdardırlar və artıq bu istiqamətdə işlər görülüb. Belə ki, Sabunçu rayon icra hakimiyyəti tərəfindən həmin küçəyə şəhid Əliağa Məmmədovun adının verilməsi təklifi müvafiq olaraq Bakı şəhər icra hakimiyyətinə yönləndirilib. Ünvana növbəti gəlişimizdə burada yeni küçə lövhələrini görmək ümidilə. Artıq qeyd etmişdik ki, operativlik naminə öz sujetinizin operatoru da ola bilərsiniz. Bunun üçün telefonu üfüqi vəziyyətdə tutub, şikayətinizi çəkərək qaynar nömrəmiz olan 055 510 0202-yə göndərməyiniz yetər. Gəncədən olan tamaşaçımız da məhz belə edib. Onun başına gələnlər həqiqətən də diqqət çəkəndir. Biz də öz növbəmizdə tamaşaçımızın probleminə aydınlıq gətirməyə çalışmışıq.
Gəncə şəhəri Kəpəz rayonu sakini 1989-cu il təvəllüdlü Abbasov Hüseyin Rasimoğlu əlillik pensiyası ilə bağlı yaranmış problemini video formatında qaynar nömrəmizə göndərib. Bir neçə ay bundan qabaq dövlət təşkilatından əziyyət çəkmişəm. 2013-cü il yanvar ayında dializə düşmüşəm, mənə birinci qrup təyin ediblər. Həmin ilin avqust ayında İranın Təbriz şəhərində anamdan mənə böyrək köçürülüb. 2015-ci ildə təkrar müayinədən keçmişəm, mənim birinci qrupum olduğu kimi saxlanılıb və müddətsiz verilib. 31 may 2020-ci ildə əlilliyim ləğv edilib. Həm iyun ayının əvvəlində mənə məktub göndərilib Kəpəz rayon sosial idarəsindən. 2015-ci ildən bəri aldığım pulları məndən istənilib. Baxım, pulumla bir yerdə 11.108 manatdır. Daha sonra mən məhkəməyə müraciət etdim, sosial idarəsini məhkəməyə verdim. Sosial idarəsinin nümayəndəsi mənə bildirdi ki, bizi PİTEK-in qərarını icra edirik, PİTEK bizə əlilliyini zəhv edib, biz də verdiyimiz pulları geri istəyirik. Mənə məsləhət gördülər ki, PİTEK-i məhkəməyə verin. PİTEK-i məhkəməyə verdim. PİTEK-in nümayəndəsi mənə bildirdi ki, Səhiyyə Naziri bizə siyahı göndərir. Siyahıda kimlərin adları var, biz əlilliyini ləğv edirik. Sənin də adın olduğu, sənin də əlilliyini ləğv edirik. Mənə məsləhət gördülər ki, Səhiyyə Nazirinin məhkəməyə verir. Xahiş edirəm, mənə kömək edərdiniz, aidiyyətli qurumlar mənə kömək etsin. Məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə müraciət etdik. Qurumun Tibbi Sosial Ekspertiza Xidmətinin Təşkili Departamentinin müdir müavini İlkin Yusifov məsələyə aydınlıq gətirdi. Abbasov Hüseyin Rasimoğlu sonuncu dəfə Tibbi Sosial Ekspert Komissiyasında müayinə olub 2015-ci ildə xroniki glomerulonefrit 5-ci mərhələ böyrək çaşmazlığı proqramlı hemodializin asıllıq diaqnozu ilə 1-ci dərəcə əlillik təyin olunmuşdu. Sonra bu 1-ci dərəcə əlillik 2 il sonra 2017-ci ildə sistem tərəfindən müddətsiz uzadılmışdır. 2020-ci ildə aparılan araşdırmalar nəticəsində Abbasov Hüseyin Rasimoğlunun proqramlı hemodializ alan xəstələrin reyestrində adının olmasına görə əlillik etibar edilmişdir. Sonra da vətəndaşın müraciəti nəticəsində aparılan araşdırmalar göstərmişdi ki, şəxsdə böyrək köçürülməsi əməliyyatı icra edilmişdi. Bununla əlaqədar təqdim olunan sənədlər əsasında 24.9. ay 2020-ci il tarixdən təlimata uyğun olaraq müddətsiz 2-ci dərəcə əlillik dərəcəsi təyin edilmişdir. 24.09.2020-ci il tarixə kimi 1-ci dərəcə əlilliyi qüvvədə saxlanılmış, 24.09.2020-ci il tarixdən sonra isə 2-ci dərəcə müddətsiz 2-ci dərəcə əlillik təyin edilmişdir. O ki, qaldı vətəndaşın ödəməli olduğu məbləğ məsələsinə, qurumdan bildirdilər ki, Dövlət Sosial Müdafiə Fonduna bununla bağlı müraciət ünvanlayıblar və problem tezliklə həll olunacaq. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərməkdə davam edə bilərsiniz. Hələlik!